Azərbaycan ərazi bütövlüyünə nail olması üçün Qarabağ iqtisadi bölgəsində apardığı anti-terror tədbirlərinin tam 24 saat ərzində uğurla başa çatdırılması Mərkəzi Asiya Türk Respublikaları kütləvi informasiya vasitələrində də geniş əksini tapdı. Qırğızıstanın Piramida Dövlət Telekanalında efirə çıxan Dostluq Körpüsü verilişinin hər sayında Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması və torpaqlarının işğaldan azad edilməsi haqqında geniş materiallar izləyicilərə təqdim olundu. Özbəkistanda yayınlanan Gazeta Uz xəbər portalı da baş məqaləsi olaraq Özbəkistan parlamentinin deputatı, Oli Məclis Senatı sədrinin birinci müavini Sadıq Safayevin Özbəkistan ərazi bütövlüyünün bərpasında Azərbaycanı dəstəkləyir adlı yazıya geniş yer ayırıb. Məqalədə müəllif bildirir ki, Özbəkistan Azərbaycanın ərazi bütövlüyünün bərpasında əldə etdiyi uğurları və ölkənin Qarabağa nəzarəti tam ələ almasını təqdir edir. Özbək deputat Qarabağın dünyanın cənnət köşələrindən biri olaraq yaxın gələcəkdə dünyanın hər yerindən qonaqlara qucaq açacağına əminliyini ifadə edir. Azərbaycan xalqının yaxın dostu, Qazaxstanlı həmkarımız, yazar, publisist Nəsiha Kumar qızı isə Qarabağ sevincini Realın Mərkəzi Asiya Bürosu vasitəsilə bölüşdü. Bugün payızın son günüdür. Mənim üçün ən yaxşı və əlamətdar gündür. Bugün mənim iki kitabım işıq üzü gördü. Qarabağın şəhidi Yerbol. Bu bizim Qazaq gəncimizdir. 1994-cü ildə Azərbaycanın Qarabağ bölgəsinin işğaldan qurtulması üçün könüllü olaraq Qazaxıstandan savaşa qatılan iqidimizdir. O qəhrəmanlıqla həlak olaraq Bakıda 2-ci Şəhidlər xiyabanında dəfn olunub. Onun məzarı 28 ildən sonra tapılaraq Qazaxıstanda yaşayan valideynlərinə bildirilmişdi. Yerbolun Qarabağ torpaqlarında göstərdiyi qəhrəmanlıqlar haqqında məlumatlar bu kitabda öz əksini tapıb. Qarabağ və Azərbaycan torpaqlarının işğalı zamanı həlak olan bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Bu da mənim ikinci kitabımdır. Qarabağ evə uzun yol adlanır. Təkrar nəşr edildi. Bu 2020-ci ildə 44 günlük müharibəyə həsr olunub. Budur mənim kitablarım, zəhmətimin bəhrəsi, ağrı acım və sevincim. Mən bütün yaradıcılığımı Qarabağa həsr etdim. Azərbaycan xalqına və onun prezidenti İlham Əliyevə. Bugün mən fürsətdən istifadə edərək əziz Azərbaycan xalqını, bütün Türk dünyasını qələbə münasibəti ilə təbrik edirəm. Qarabağ Azərbaycanın ayrılmaz parçasıydı və bugün də ayrılmaz parçasıdır. Bəli, xalqımızın qəhrəman oğulları, şanlı ordumuz, Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında Azərbaycanın yeni tarixini yazdı. Bu, zəfər tarixini isə artıq heç bir qara qüvvə dəyişə bilməz. Bütöv Azərbaycanın suverenliyi əbədi olacaq.